Bəhsettiğimiz Dəri Göz Zavodunun fabrikini, yəni kiçik fabrikin kitlərini təqdim etmişdik və bu günləri onun tam işlək vəziyyətdə, işçi vəziyyətində olan görüntünü təqdim edirik. Bunlar hamısı aşılanmaq üçün xüsusi dolablardır. Bunlar belə loru dillə desək, paltar yuyan maşın sistemində işləyir. Baxın, indi bu hərəkət istiqamətində yandı. Və fasilə var, hansı ki fasilədə dərilər içərdə, yəni xüsusi dərmanlarla dərmanlanıb və o dərman orada fasilə vaxtında müəyyən öz işini görür. İndi hal-hazırda bizim görüntümüz, yəni həmin işlərin işçi funksiyası budur. Yəni 4 dənədir, 4 dənə işimizi indi sizə təqdim eləyəcəyik. Deməli, təqdim etdiyim işçi hansı ki görüntülərdə biz rəsimlərini paylaşmışdıq bu bizim səhifədə. Baxın, hal-hazırda işçi vəziyyətləri hərəkətdədir. Bizim burada deməli fasiləmiz var, on var, off var. Həmin on off bunun işləmə zamanıdır. On off isə onun fasiləsidir. Bütün mühafizə nəzərdə tutulub, belə deyək, termikdən, yəni artıq yüklənmədən, fazdan qoruma və bunlar ikisi də hər ikisi siqnal PLC vasitəsilə ekranlamada hansı qəza rejimində olduğunu görüntüləmiş. Ümumi iş arızalığı prinsipini şiddə olaraq, yəni sizə bu giriş avtomatıdır, kiçik amperajdır, hansı ki fazdaşitanı, PLC-mizi, tormuzunu, yəni burada tormuzun akvatka var. Bunlar deyananda fikir verirsinizmi? Bunlar birdən deyanır, yəni plavını deyanmır. Çünki bunların birdən deyanması vacibdir. Bu həmin tormuzunu püskateldir. Bu isə hal-hazırda ulduz üstbüzaq reyver sistemidir. Bu da gözəl bir sistemdir. Yəni burada sual verə bilərsiniz, niyə müəllim 4 dənədir? Bunu inşallah izahını mən sizə gözəl bir izah verirəm. 4 dənə ilə ulduz üstbüzaq reverse sistemini yığmaq mümkündür. Yəni praktikada artıq bunu test etdik. Ekranda da gördüyümüz kimi piştin ümumi 3 fazanın 3-ü hansı istiqamətdə hərəkət edir. Bu qəza rejimidir. Hansı ki bizə bu o yanmayanda, yəni qəza rejimini göstərir.